Nə? Kimisə şəxsiyyətini təhqir eləməni ittiham eləyə bilməzsən. Bax, mənim qapağım Eləmədin, açılır. Tərbil. Eləmədin. Nədir? Sən mənim dəstəyi üçün o tarla Mən stolunu sənə dəstək etməyə loq dedim. Onda sən belə loxtudur. oynayanda mən deməliyim ki, Loxtudur. loqladın. Loxtudur da, fakt loxtudur. Səndəki onda Bu loqdur, sən atdın. şəxsiyyətə Sən təhqir özün deyil ki, belə bax elədin nə ki, deməkdir? Boş dəstəkçidən boşuna qazandım, yerli Azərsəndən qazandım. yersiz Yox, mənasız pul xərcləyən adama deyirlər loxt. Tərbin, həddini aşma, məddini aşma. Belə şeylər demə də. Vallahi həddi İzləyicilər hər başırsan. şeyi bilir, başlar. Mən Həddi səni başırsan. qaytarmıram cavab. Mənim Həddi sənə başırsan. hürmətim var, Tərbin. Mən səni çox istəyirəm. Yox. Allah ki, Mənim səni sənə çox istəyirəm. Amma bu hürmətim var. Amma sən şeyləri bəzi məndən həddi eləmə də, başa. başıma dönüm. Sən Məndən məndən eləmə, bax. insanlarda bu Yadına söz gəlir keçmir. bizim seninle davamız yadında. Ha, bəs görürsən ki, mən Hansı davamız? Kulağa, abrına kısıldım. Ne abır aparmaz kulağa, Allah'a kulağa, məxsus. kulağa, diyan, diyan, diyan. Onda da sən bax belə hərəkətlər elədin. Bak, indi səbirlə danışırım. Ondakı kimi eləmirəm. Eləmə də, başıma dönüm. Keçmə o Onda da tərəfə. dəstəkçi Ondan söhbəti danışma. elədin. O Səni barədə danışma. uddum. Yenə səni uddum. Yenə cığallıq elədin. Keçdim mənim dəstəkçimə dil uzattın. Onda da bak yenə məni pulla şeylədin. Səni pulla belə, jetonla belə. Bak, onda da sən dedim. Dedim bak, sənin başın üçün deyil mənimlə filan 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 Da söhbət yenə dedi. eləmək. Yaxşı, tamam. De, İndi sənin de başın üçün sənə, deyil. indi de sənə mədəni deyirəm ki, ay Azər, mənim sən bir dənə gəl həyatımı, yaşadığım şəraitimi gör. Pis çıxar. Sürdüyüm maşını, yaşadığım evi, işimi, gücümü, hər şeyimi gör. Allah Onda bin sən qatı bilir. anlayacaqsan ki, Bin məni qatı bilir. jetonla, pulla qorxuzmaq, nəsə sübut eləmək mümkün deyil. Min qatın versin Pervin. Allah sənin Sənə de min başından o qatın versin. sürdüklərinin iki qatını Mən de versin. sənə deyirəm ki, kəşke Olmayanlara kısmet eləsin. olur. Başıma dönüm. Mən sənin yaşadığın evden, maşından bir kəlmə ağzıma aldım dediğim. Pervin. Yani lazım değil de Ve sen bunda bilirsen hele benim bak. yaşayış tərzimi Pervin. Mən sən demirəm ki, bax mənim dəstəkçim Sen sən sübut eləyir ki, benim bu sən oturduğum yerin beləsən. mekanın kıymeti senin yaşadığın evle maşının toplam kıymetidir. Bilirsen onu. Niye genelirik ya Pervin? Yok, ümumiyyətlə niyə genelirik ki kimin nəyi var? Ha, biz izləyicilər bilirik. Qulaq as deyin. Qulaq as. Mən sözü bir dəfə attım da Nə tut. ya sən Bas.